Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi bugün ilk mətbuat konferansını keçirib. Tədbirdə mərkəzin fəaliyyət istiqaməti və gələcək planları barədə media nümayəndələrinə məlumat verilib. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin əsas vəzifəsi beynəlxalq ictimaiyyətə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həqiqətlərini çatdırmaqdır. Bu sözləri mərkəzin idarə heyətinin sədri Fərid Şəfiyev bildirib, qeyd edib ki, bu istiqamətdə xarici tərəfdaşlarla əməkdaşlıq bundan sonra daha da genişləndiriləcək. Onun sözlərinə görə xarici ekspertlərin Azərbaycana gəlib müvafiq tədqiqatlar aparmaları üçün təqaüdlər ayrılacaq. Məqsəd münaqişə ilə bağlı aparılan araşdırmalarda şəffaflığı təmin etməkdir. Bir alim Azərbaycana gəlib arxivlərdə bəzi tədqiqat aparmaq istəyirdi. Sonra mən öyrəndim ki, onun elmi rəhbəri erməni mənşəli bir alim idi. Yəni ki, belə məqamlar da var, onu biz nəzərə almalıyıq. Amma ümumən çalışacaq maksimum dərəcədə burada aparılan layihələr mərkəzdə, elmi layihələr, şəffaf şəkildə keçirilsin. Münaqişəni siyasi, iqtisadi, hüquqi cəhətdən araşdırmaq üçün gələcəkdə mərkəzdə ermənişünaslıq şöbəsi də açılacaq. Bunun üçün erməni dilini səlis bilən kadrlar işə cəlb olunacaq. Sədr əlavə edib ki, Qərbin elmi dairələrinin ölkəmizlə bağlı ortaya çıxardığı araşdırmalar hazırda ürəkaçıcı səviyyədə deyil. Təbii ki, bu da Azərbaycanı xaricdə tanıtmağa kifayət etmir. Çıxış yolunu ölkədə dərc olunan araşdırmaları Qərb standartlarına uyğunlaşdırmaqda görən qurum rəhbəri məsələyə hisslərlə deyil, fərqli prizmadan yanaşmağın daha doğru addım olduğunu bildirib. Siyasətini, Azərbaycan dövlətinin siyasətini həyata keçiririk. Mətbuat konfransında həmçinin mərkəzin yeni loqosu media nümayəndələrinə təqdim olunub. Gündüz Vaqifoğlu, Sultan Məmmədov, ARB xəbər.